Ramazan ayının xüsusi ləzizdat çəkilişləri. Bir də ki, bax, bu servis qablarından istifadə etməsəz daha yaxşıdır. Bir-birinə kəm baxan kimlər oldu? Onlar hələ cavandır. Gözaltı yaman baxılıyor. Qaydalar unuduldu. Qıtqa ola bilər, yoxsa yox. Bunu sonda çoxlayarıq. Sərt ittihamlar. Alkışlayın da sən. Əsl aktyor. Taktikalar. Ya o qədər acı idi. Və dəhşət dərəcədə acı. Kim rəqibinin cavabını necə verdi? Siz dünə 0 verdiniz bana, bu xanım da verdi. Mən cavabınızı verdim. İştirakçıları özündən çıxaran kim oldu? Bu qədər, bu qədər. Eyv olsun sənə. Sən deyik. Bu həftə, ləzizdatda.